Əli bəy, prezident növbəti fərman imzaladı və nazirlərlə bağlı bir neçə qərar verdi, amma bəzi nazir postları hələ də boşdur. Bu barədə nə deyə bilərsiniz? Ümumiyyətlə, bu seçkilərdən sonra cəmiyyətdə bir gözlənti var idi, bir islahat, yeniləşmə gözləntisi var idi. Amma çox təəssüf olsun ki, biz bunu hələ görə bilmirik. Doğrudur, Nazirlər Kabinetinin tərkibində müəyyən yeni simaları biz gördük. Amma bununla belə köhnədən qalma şəxslər də qaldı, köz postun qorudu, saxladı ki, bunlar cəmiyyətdə belə deyək ki, bu və digər şəkildə heç də yaxşı imic formalaşdırılmamış şəxslər qaldı. Tutaq ki, baş nazirin birinci müavini öz postunda qaldı. 99-cu ildən bu baş nazirin birinci müavini postunu daşıyır. Və yaxud da çox ciddi ədliyyə sistemində qüsurların olmasına baxmayaraq Fikrət Məmmədov öz postunda qaldı. Eləcə də digər nazirlərimiz belə deyək ki, öz postunu qoruyub saxladı. Biz çox istərdik ki, ölkədə yeniləşmə olsun, təkcə gənclərin gətirilməsi deyil, onlara yaradılan şəraitdə elə qurulsun ki, onlar fəaliyyətini düzgün qura bilsinlər. Bəzən mətbuatda belə bir rəy formalaşdırılır ki, baş nazirin özü və yaxud da nazirlərin özü iqtisadçı olmalıdır. Amma bu belə deyil. Məncə, dünya praktikasına nəzər salsaq, görərik ki, əslində Nazirlər Kabineti siyasi, həm də siyasi postu, bunun fəaliyyəti təkcə inzibati təsərrüfatçılıqla məşğul olan bir post deyil. Və prezidentin siyasi kursunu, hakimiyyəti siyasi kursunu həyata keçirən bir qurumlardır, konkret sahələr üzrə. Ona görə də çox istərdi ki, sistemin özündə dəyişmələr baş versin. Yeni şəxslərin gəlməsi yaxşı haldır, gəncləşmə olması yaxşı haldır. Amma bu gənclər öz potensialını burada necə qoruya biləcəklər, burada necə həmin imkanına yararlanacaqlar, bu sual olaraq qalır. Tutaq ki, bundan qabaq təhsil naziri Mikayıl Cabbarov gənc qadırdır. Amma gördünüz ki, sistem elə idi ki, elə bir qurulmuşdu ki, o nəinki təhsil nazirliyini, təhsil islahatlarını, təhsili yaxşılaşdıra bilmədi. Əslində, vəziyyəti bir qədər də pisləşdirdi. Ona görə də gənclər təkcə kabinetin cavanlaşdırılması deyil, həm də sistemin təhkimləşdirilməsi, yeniləşdirilməsi, dövrün tələblərinə, müasir dövrün, dünya standartlarını tələb verən bir sistemin idarəsinin qurulmasına ehtiyac var. Bu baxımdan da hesab edirəm ki, hələlik müəyyən addımlar atılıb və siyasi iradənin olmasını biz istəyirik ki, görək. Yəni, belə bir siyasi iradə olacaqmı ki, tutaq ki, Nazirlər Kabineti prezidentlə birlikdə eyni məsuliyyəti bölüşsünlər. Yəni, indiyə qədər nazirlər ancaq təsərrüfatçı, icra edici bir qurum kimi sırf qurum funksiyası yerinə yetirib. Ona görə də əhali hər hansı bir sahələr üzrə problemlər yaşananda, problemlər olanda iş növbədə dövlət başçısını günahkar hesab ediblər. Yəni, o iş sahəyə məsul olan şəxslər qalıb qıraqda. Bu nədən irəli gəlir? Bu, ondan irəli gəlir ki, adətən icra qurumu olan Nazirlər Kabineti birbaşa göstərişlərlə işləyibdir və onlarda novatorluq, təşəbbüskarlıq olmayıb. Və güman edirik ki, bu imkanlar yaradılacaq. Eyni zamanda hələ kabinetin tərkibi formalaşmayıb. Bilirsiniz ki, kabinetin tərkibi nazirlər 34 qurumdan ibarətdir. Yəni, bura 18 nazirlik, dövlət xidməti, dövlət agentliyi və komitələr daxildir. Hələlik bunlardan 21-i formalaşdırılıbdır, geridəkilərin təyinatı qalır. Hesab edirik ki, bu təyinat, növbəti təyinatlarda da biz yeni simaları görməklə yanaşı, eyni zamanda sistemdə dəyişikliklərin, islahatların aparılmasının şahidi olacaq. Və bir faktı deyim, Maliyyə Naziri bugün Samir Şərifov öz postunda qaldı. Halbuki Maliyyə Naziri bugün ölkənin bank maliyyə sektorunun çökməsində bilavəsində cavabdeh daşıyan şəxsdir. Və biz bunu tutaq ki, Beynəlxalq Bankın iflasa uğramasında gördük. Müşahidə Şurası sədri olan bir şəxs bütün bu proseslərdən kənarda qaldı. Halbuki birbaşa o Cahangir müəllimlə birlikdə o da bu məsuliyyəti daşımalı idi. Amma bugün nə ki məsuliyyətdən kənarda qaldı, hətta öz postunu qoruyub saxlaya bildi.
Boş qalmış nazir postlarına sizcə konkret olaraq kimlər təyin atılsa daha ölkəmizə xeyir verəcək? Məsələn, müxalif mövqedən olan, müxalif mövqedə olan insanların hazırda bu posta təyinat almağı sizcə realdır mı? Yox, bu mümkün deyil. Yəni bu ayrı-ayrı institutlardır. Məsələn, belə də ki, müxalifətin funksiyası tamam ayrı bir şeydir. Kabinetin funksiyası ayrı şeydir. Bizdə bildiyiniz ki, parlament respublika olmadığından, yəni koalisiyaların qurulması da mümkün deyil bizdə. Ona görə də burada sırf prezidentin təyinatı ilə həyata keçir. Gördünüz, konstitusiyamıza nəzər salsanız görərsiniz ki, təkcə nazirlərin deyil, hətta onların müavinlərini belə prezident təyin edir və işdən azad edir. Ona görə də bütün məsuliyyət prezidentin üzərinə düşür. Mən o fikrə yenə qayıdıram, təkcə şəxslərdən asılı deyil, sistemin özündə islahatlar getməlidir, sistemin özü dəyişməlidir ki, meydan verilsin. Bax, tutaq ki, bizim kənd perspektivli kadrlarımızdan hesab olunur indi kənd təsərrüfatı naziri. Amma kənd təsərrüfatı naziri çox bir ağır sahədir. Ayrı-ayrı sahələrdir. İmdad Kərimov indiyə qədər tamam ayrı bir sahəyə üzrə ixtisaslaşıb. Kənd təsərrüfatı ayrı bir şey. Bunun bürokratisi var, bunun digər problemləri var. Amma bu buna yad olan bir nazirlikdir. Bunu həyata keçirmək, bu nazirliyi inkişaf elətdirmək elə də asan deyil. Siz baxın, İsmət Abbasov keçmiş kənd təsərrüfatı naziri sırf profesional bu sahəyə məşğul olan bir insan olub. Yəni o bu vəzifəyə qədər, bu yüksəlişə qədər istehsal və emal sənayesindən gəlib. Amma görürsünüz ki, o dövlətin kənd təsərrüfatını qeyri-neft sektorundan əsas sektorlarından biri sayılan kənd təsərrüfatını inkişaf elətdirə bilmədi. Niyə? Çünki bürokratik əngəllərlə, digər korrupsiyayla və digər xoşa gəlməz hallarla qarşılaşdı və belə bir təcrübəli şəxs bu prosesin öhdəsindən gələ bilmədi. İndi sadəcə bir fakt deyim, bir sıra rayonlarda, məsələn, Lerikdə, Yardımlıda və digər rayonlarda tütün plantasiyaları salınıb. Hələ indiyə qədər bilinmir ki, bu tütün plantasiyaları kimindir və kimə mənsubdur, onun sahibi kimdir. Və bu bir yana qalsın, büdcə təşkilatlarında çalışan şəxsləri məcburi surətdə orada məcburi əməyə cəlb edirlər. Beləli məcburi inzibati qaydada kənd təsərrüfatını dirçəltmək mümkün deyil. Bunun üçün müxtəlif yönlər var. Bunun üçün belə deyək ki, əhatəli, fundamental iş görmək lazımdır. Bu islahatların fonunda, əgər bu islahatlara iradə göstərəcək hər halda sivil cəmiyyətlərdə belə ki, yeni seçilmiş prezidentə 100 gün vaxt tanınır. Onun fəaliyyətinə 100 gündən sonra qiymət verilir. Amma bəlkə də tələsməmək daha yaxşı olardı. Çünki görək, bu bizim ilkin gəldiyimiz, bu mənim ilkin gəldiyim nəticədir. Amma görək qarşıda hələ 100 gün ərzində bu prezidentin bu təyinatı, yeni bu islahatlar, yeni bu struktur dəyişikləri nələri bizə verəcək. Eyni zamanda təkcə icra qurumu deyil, digər hakimiyyətin digər qollarında da islahatlar aparılmalı, yeniləşmə getməlidir. Tutaq ki, parlamentin özündə ciddi dəyişiklər edilməlidir. Parlamentin özü yenilənməlidir. Parlamentin özündə güclü bir müxalif fraksiyanın yaradılmasına imkan yaradılması. Baxın, Türkiyə praktikasına. Gördünüz, son anda, kritik anda müxalifət olan Milliyyətçi Hərəkət Partiyası iqtidarı dəstəklədi. Yəni, bunun özü çox vacib dövlətin qurulması, dövlətçinin qurulmasında vacib elementlərdir.